Parisdə keçirilən dövlət xidmətlərinə çıxış və vətəndaşlıq mövzusunda konfransın bütün iştirakçıları asan xidmətin səmərəliyinə heyranlıqlarını bildirdilər. Biz Azərbaycan Respublikasının prezidenti yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyinin sədri İnam Kərimovun təqdimatından asan xidmətin nə qədər önəmli olduğunu gördük. Dövlət xidmətinin səmərəliyi, vətəndaşların asan xidmət mərkəzlərində çox yüksək səviyyədə qarşılanması, qısa müddətdə onların sorğularına cavab verilməsi, bütün bunlar bir daha göstərir ki, Azərbaycan bu sahədə nə qədər irəlidədir. Yəqin ki, biz tezliklə asan xidmətlə əməkdaşlıq edəcəyik ki, onun Azərbaycanda nail olduğu uğurlara daha tez çataq. Asan xidməti alqışlayırıq. Viza xidməti də çox vacibdir. Əgər turist axınını inkişaf etdirmək istəyiriksə, qısa müddətdə viza əldə edilməsi vacibdir. Bəzi ölkələr viza verilməsinə çox vaxt sərf edir. Uzun prosedurdan keçmək lazım gəlir. Halbuki Azərbaycanda asanın təşəbbüsü imkan verir ki, daha tez və qısa zamanda viza əldə olunsun. Asan viza Azərbaycana turist axınının artmasına imkan yaradır.